xəbər verdiyimiz kimi, bugün Azərbaycan ordusu Laçın şəhərinə yerləşib. Artıq sosial şəbəkələrdə Laçın şəhərindən yeni görüntülər paylaşılır. Həmin görüntülərin birində mərhum əməkdar artist Məhəbbət Kazımovun doğulub böyüdüyü kəndin videosu paylaşılıb. Qeyd edək ki, əsl adı Məhəbbət Kazımov olan sənətçi 1953-cü ildə Laçın rayonunun Çorman kəndində anadan olub. Məhəbbət Kazımov əsasən Azərbaycan milli musiqisi janrında bir çox tanınmış mahnı və muğamlar oxuyub, mahnılar bəstələyib. Ən çox sevilən mahnılarından biri bəstəsi özünə aid olan Laçının mahnısı olub. 1998-ci ildə yazılan mahnının sözləri Osman Alovluya, musiqisi və ifası Məhəbbət Kazımova məxsusdur. Müğənninin ən böyük arzusu Laçına qayıtmaq və bu mahnını doğma yurdunda ifa etmək olub. Lakin Məhəbbət Kazımov 2014-cü il yanvarın 27-sində uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. O, Laçının mahnısının sədalar altında dəfn olunub. Onu da bildirək ki, Kazımov şənliklərdə Laçının mahnısının sədalar altında rəqs etməyi qadağan etmişdi.